Rəhmətli Bəhrəm Gülməmmədova yazmış olduğum şeir Bəhrəmin. Danışdıq göl kəndə bərabər gedək, sanki yol çəkirdi gözü Bəhrəmin. Gedib o yerləri ziyarət edək, bu oldu söhbəti sözü Bəhrəmin. Elin təsibini çəkirdi yaman, deyirdi dönməyə olar mı cuman? Hər dəfə onunla görüşən zaman eləcə gülürdü üzü Bəhrəmin. Çox gəzdi dağları qışda, baharda, yayın istisində, yağışda, qarda, yurt saldı ağ yalda, baş yurtda darda, dağlarda qalıbdır izi Bəhrəmin. Hər bir yaş ömrə verilən paydı, gör Bəhrəm nə saydı, fələh nə saydı, amansız bir virus canına qıydı, desən inanmazdı özü Bəhrəmin. Acı xəbər doğma yurda çatıbdı, sellər qopub aralığı qatıbdı, ay Şahmurad vallah yasa batıbdı, dərəsi təpəsi düzü Bəhrəmin, dərəsi təpəsi düzü Bəhrəmin.